Ramazan bayramı münasibətilə elan olunan qeyri-iş günlərində Qubadakı istirahət mərkəzlərində dincələn turistlərin sayı artıb. Bu günlərdə rayona gələn turistlərin sayı adi vaxtlardakından 50-60% çox olub. Biz Qubaya istirahət etmək, eyni zamanda nadir quş növlərini araşdırma məqsədilə gəlmişik. Burada ancaq dağlıq ərazilərdə yaşayan bir sıra endemik quşlar var. Bir həftəlik gəlmişik. Azərbaycanda olduğumuz müddətdə yalnız bir gün restoranda yemək yemişik. Digər günləri ev yeməklərinin dadına baxmışıq. Ölkənizin çox dadlı və özünə məxsus mətbəxi var. Qəsrəşdə insan həzz alır. Dincəlir, yəni təmiz hava uşaqlar üçün də çox yaxşıdır, ailə üçün də çox yaxşıdır. Yolu rahatdır gəlmək üçün, sözsüz ki, qiymətlər bütçəyə uyğundur, belə deyim. Hər bir cəhətdən, yəni çox razıyıq. Bayram günlərində Quba rayonuna gələn turistlər daha çox Qəçrəş və Quba Xınalıq istiqamətlərində yerləşən istirahət mərkəzlərində dincəlib. Onların arasında Avropalı qonaqlarla yanaşı, Ərəb ölkələrinin vətəndaşları çoxluq təşkil edib. Füsünkar təbiətə malik Qubada qonaqlar əsasən Azərbaycan milli mətbəxinin ləziz təamlarından dadmağa üstünlük verirlər. Bu il turist axını daha çox artım var, belə deyək. Və ən çox da, məsələn, bu artım baş verib Ərəb ölkələrində. Yəni, Ərəb ölkələri daha çox artıq bizim ölkəmizə, Azərbaycana axın edir. Çünki, belə deyək ki, bizim ölkəmizin təbiətinin zənginliyi, mətbəxinin gözəlliyi, insanlarımızın onları xoş qarşılaması bizim turizmin daha da çox sürətlə inkişaf eləməyinə səbəb olur və qonaqlarımızın daha da artmasına səbəb olur. Qubaya gələn turistlər 6 turizm marşrutundan faydalana bilərlər. Quba Turizm İnformasiya Mərkəzi tərəfindən turistlərə ödəniş əsasında nəqliyyat vasitəsi və bələdçi xidməti təklif edilir. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Quba.